Tavşanın tembelliği. Qədim zamanlarda uzaq ölkələrin birində güclü quraqlıq olmuşdu. Demiyorlar ki, heç yağış yağmırdı. Ona görə də meşədəki göllər, axar sular qurumuşdu. Heyvanlar da susuz qalmışdı. Bir gün susuzluqdan əziyyət çəkən heyvanlar bir yerə yığışdılar. Qərara gəldilər ki, quyu qazsınlar. Təkcə dovşan tənbəl olduğu üçün bəhanə axtarırdı. Yox, yox, mən quyu qaza bilmərəm. Çox balaca, arıq və gücsüzəm. Dovşanın bu sözləri digər heyvanların heç xoşuna gəlmədi. Dovşandan başqa bütün heyvanlar işləməyə başladılar. Fil, şir, ceyran, ayı, tülkü, hətta quşlar da işləyirdi. Tənbəl dovşan ağacın kölgəsində uzanıb fikirləşirdi ki, mən işləsəm də, işləməsəm də yəqin mənə bir içim su verərlər. Amma heyvanlar dovşanın hərəkətinə çox hirslənmişdilər. Qazdıqları quyudan çıxan sudan dovşana vermədilər. Dovşan dedi, vermirsiniz, verməyin. Onsuz da bugün olmasa da sabah verəcəksiniz. Məni susuzluqdan öldürməyəcəksiniz ki. Sincab dovşan sözlərini işitib hirsləndi. Heç utanmırsan, həm bizə kömək eləmirsən, həm də çıxardığımız sudan içmək istəyirsən. Quşlar da dedilər, cik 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 cik, cik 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 cik, bax, biz də sənin kimi balacayıq, amma gecə gündüz çalışıb, ağzımızla torpağa daşıdıq, gücümüz çatan qədər işlədik, əlbir olub suyu çıxardıq, sənsə heç bizə kömək eləmədin, cik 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 cik, cik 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 cik. Bu vaxt şir qəzəblənib dedi. Bu quyunun keşiyini gündə birimiz çəkəcək, tənbəl dovşana bir damcı belə su verməyəcək. Bugün tülkü quyunun başında növbətçi olacaq. Dovşan heyvanların hamısından küsüb yuvasına çəkildi. Bütün gecə susuzluqdan yata bilmədi. Səhər tezdən bütün heyvanlar quyunun başına gəlib doyunca su içdilər. Tənbəl dovşanın quyunun yanına yaxınlaşmağa belə qoymadılar. Ertəsi gün fil növbətçi oldu. Dovşan da fillə çoxdan dost idi. Hamı yatandan sonra dovşan filin yanına gəldi. Fil yorğun olduğundan quyunun başında yatırdı. Dovşan fili oyatmaq istədi. Neynədisə fil oyanmadı. Axırda qulağının dibində bərkdən qışqırdı. Ah! Fil qorxusundan hoppananda quyunun yanındakı torpaq yığınına dəydi. Torpağın hamısı quyunun içinə doldu. Quyu torpaqla örtüldü. Fil hönkür-hönkür ağladı. İndi mən nə edəcəm? Səhər tezdən hamı yuxudan oyananda onlara nə deyəcəm? Bir dal suyu hardan tapacaq? Tənbəl dovşan dedi. Ağlama, birlikdə quyunu yenidən qazarıq. Necə qazarıq? Sən həm balaca, həm arıq, həm də gücsüzsən. Tənbəl dovşan dedi. Sən məni işləyəndə görməmsən, ha? Doğrudan da dovşan və fil dayanmadan işlədilər. Səhərə qədər birlikdə tökülən torpağı çıxarıb quyunu əvvəlki vəziyyətinə gətirdilər. O gündən başqa heyvanlar da gördülər ki, dovşan tənbəl yox, əksinə çox iş güzarmış. Ona çoxlu su verdilər. Ondan sonra həmişə bir yerdə oldular.